19 may 2026 Azərbaycan vaxtı saat 12:11 radələrində olan son peyk və radar məlumatlarına əsasən, hazırda Xəzər dənizinin, xüsusilə də Böyük Qafqazın şimal-şərq yamacları olan Quba, Qusar, Xaçmaz, Şabran, Xızı, Siyəzin ərazilərində topa yağış buludlarının inkişafı müşahidə edilir. Nəticədə Quba, Qusar, Xaçmaz və ətraf ərazilərdə şimşək çaxır, arabir yağış yağır və yağıntıların qısa müddət ərzində intensiv olma ehtimalları da var. Lokal dolu da gözlənilir. Prosesin 19 may günü ərzində davam etməsi ehtimalları var. Bu barədə yenilənmiş məlumatlar kanalda yayımlanacaq.